Dəyərli dostlar, sizə növbəti məsələni təqdim edirəm. Məsələnin şərti belədir. A məntəqəsində günəş zenitdə olduğu vaxt, yerli vaxtı ondan 3 saat irəli olan B məntəqəsi üçün günəşin vəziyyətini göstərən sxemi müəyyən edin. Bunu dərk etmək üçün, gəlin bunu sxemlər əsasında dərk edək. Deməli, xətt çəkirik. Və burada A məntəqəsinin zenitdə olduğu nöqtəni qeyd edirik. Əgər günəş A məntəqəsində zenitdədirsə, onda günəşin olduğu nöqtə təxminən burada olacaqdır. Lakin bir məsələyə diqqət edək. Əgər B məntəqəsi A məntəqəsinə 3 saat irəlidə yerləşirsə, o zaman B məntəqəsi A məntəqəsindən şərqdə yerləşməlidir. Yəni, günəşi daha tez qarşılamalıdır. Gəlin, B məntəqəsini də burada qeyd edək. B məntəqəsi əgər burada yerləşirsə, deməli, günəşin ondan vəziyyəti haradasa, deməli, şimal, qərb istiqamətində olmalıdır. Bu, bizim cavablar arasında C variantına uyğun gəlir. Yəni, A məntəqəsi ondan qərbdə yerləşir, B məntəqəsi şərqdə yerləşir, A məntəqəsində zenitdədirsə və B məntəqəsində də təbii ki, saat A-dan yüksəkdirsə, demək, B-də artıq zenitdə olub və A məntəqəsində doğru yerini dəyişmişdir. Və bizim burada düzgün cavabımız C variantında əksini tapıb.